Video 1395-ci il Azərin 16-sında dini liderlə İranlı şəhid ailələrinin görüşü zamanı qeydə alınıb. Videoda şəhid övladının gətirdiyi məktuba baxan və uşaqla söhbət edən Xamneyi uşaqdan Azərbaycan türkçəsində "Sən türksən ya farssan?" deyə soruşur. Uşağın anası türkçə başa düşdüyünü, ancaq danışa bilmədiyini deyir. Bundan sonra Xamneyi uşağın anasına müraciət edərək uşaqların küçədə, məktəbdə farsça öyrəndiyini, buna görə də onlara evdə türkçə öyrətməyin vacibliyini, bununla da iki dil biləcəklərini deyir. İranın dini liderinin bu tövsiyəsi əhali tərəfindən bir mənalı qarşılanmır. Bir sıra azərbaycanlı internet istifadəçiləri 10 milyonlarla türkün mövcudluğunun inkar edildiyi İranda belə bir çıxışın olmasını müsbət qiymətləndirir. Onlar bildirir ki, bu vəziyyətdən istifadə edərək ölkədə türk kimliyinin canlandırılması uğrunda müəyyən addımlar atmaq mümkün olacaq. Bəziləri isə düşünür ki, islahatçılar türk dilinin tədris olunacağı, türk dili və ədəbiyyatı mədəniyyət evinin təsis ediləcəyi ilə bağlı şüar verərək bir çox azərbaycanlının səsini qazanmağa nail oldular. İndi isə mühafizəkar düşərgə həmin üsuldan istifadə edərək Azərbaycan cəmiyyətinə təsir etmək istəyir. İnternet istifadəçilərinin bəziləri isə bildirir ki, Xamneyi dəqiq olaraq qudası Qüləməli Həddad Adil kimi düşünür və demək istəyir ki, uşaqların evdə türkçə öyrənməsi yetər, onların ana dilinin məktəblərdə tədris olunmasına ehtiyac yoxdur. Bundan öncə İranın rejimin ideoloqlarından sayılan Həddad Adil türk dilinin tədrisi ilə bağlı eyni sözləri demişdi. Xamneyinin bu tövsiyəsi ilə bağlı başqa təhlillər də var. Bəziləri bildirir ki, İran əldə olunan atom razılaşmasının təhlükədə olduğunu hiss edərək özünü müharibə kimi çətin günlərə hazırlayır və ona görə də Azərbaycan türk millətini bir daha meydana çəkmək və onlardan istifadə etməyə çalışır. Kimin təhlilinin doğru və ya yanlış olduğunu təbii ki, zaman göstərəcək. Lakin fakt odur ki, bu günə qədər Əli Xamneyi türk dilində təhsil almaq, hətta onun məktəblərdə tədrisi ilə bağlı heç bir müsbət söz söyləməyib. O, həm də anayasada qeyri-fars millətlərinin dilinin tədrisi ilə bağlı olan 15-ci maddənin icrasına qadağa qoyan şəxsiyyətlərdən biri kimi tanınır.